tamaşaçılar, İki Sahil İnternet Televiziyasının efirinde Gənclər və Zaman verilişidir. Hörmətli tamaşaçılar, biz artıq buraxılışımız, bir neçə buraxılışımızı sizlərə təqdim etmişik və bildiyiniz kimi, verilişimizin adından da göründüyü kimi, əsasən biz gəncləri, Azərbaycan gənclərinin bugünkü sosial həyatlarını, ümumiyyətlə gələcək inkişafını və sair mövzular haqqında, mövzular qoyuruq və qonaqlarımızla həm mövzular ətrafında fikir mübadiləsi aparırıq. Bugün də hətta bir mövzumuz var, belə ki biz bu günləri gənclərin asudə vaxtlarının səmərəli keçirilməsinin istiqamətində hansı işlər görülür dövlətimiz tərəfindən? Eyni zamanda gənclərin bu günləri zərərli vərdişlərdən qorunmaq üçün nələri etməlidir, nələri bilməlidir? Bu istiqamətdə gənclərimiz necə tərbiyələnməlidir? Bax, bu mövzular ətrafında fikir mübadiləsi aparacağıq. Təbii ki, mən tək olmayacağım, həmişə olduğu kimi mənim həm söhbətlərim olacaq. Bugün mənim iki qonağım var və vaxtı çox uzatmadan istərdim ki, müsahibləri sizlərə təqdim edim. Beləliklə, mənim bugünkü həm söhbətim Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin qaydanları Aliyə xanım Aralı. Aliyə xanım, xoş gəlmişsiniz, xoş gördük sizi. Və Yeni Azərbaycan Partiyası Suraxan rayon təşkilatı Gənclər Birliyinin sədri Kənan Kənan. Kənan əmim, siz də xoş gördük, xoş gəlmişsiniz. Mən istəyirdim ki, ilk olaraq elə sualımızdan başlayaq, müsahibəmizə ümid edirik ki, olduqca yararlı olacaq və gənclərimiz, eyni zamanda bizə baxan bizim Gənclər və Zaman verilişinin izləyiciləri də bizim müsahibədən yararlanacaqlar. Aliyə xanım, biz bilirik ki, gənclərin ümumiyyətlə asudə vaxtının səbəblə keçirilməsi üçün siz ümumiyyətlə Yeni Azərbaycan Partiyası Gənclər Təşkilatı ətrafında çoxlu sayda gənclər birləşdirir. Və siz onların bütün problemlərlə yanaşı, həmçinin gənclərin asudə vaxtlarının səbəblə keçirilməsi istiqamətində tədbirlər görürsünüz. Mən istəyirdim ki, birinci xanımlara söz verək, əgər mümkündürsə. Aliyə xanım başladı, bu istiqamətdə hansı işlər görürsünüz ümumiyyətlə? Bu barədə bizə məlumatlandırın. Təşəkkür edirəm ilk öncə bizi bura dəvət etdiyiniz üçün və fürsətdən istifadə edib ilk öncə sizi qarşıdan gələn Mətbuat günü münasibətilə təbrik edirəm. Təşəkkür edirəm. Yeni Azərbaycan Partiyası Qafqazın ən böyük partiyalarından biridir və Yeni Azərbaycan Partiyasının sıralarında 250 mindən artıq gənc vardır. Və bu gənclər də gənclər üçün gənclərin asudə vaxtının təşkil olunmasında Yeni Azərbaycan Partiyasının Gənclər Birliyi mütəmadi olaraq layihələr həyata keçirilir. Həm siyasi baxımdan, həm gənclərin asudə vaxtlarının təşkil olunması baxımından bizdə müxtəlif fransız, ingilis, rus dili kursları, kompüter kursları təşkil olunur və çatdırmaq istəyirəm ki, bunların hamısı təmənnasızdır. Bildiyiniz kimi, müxtəlif şahmat kursları təşkil olunur. Bizdə bir mədəniyyətə səyahət adlı layihə də təqdim olunub ki, bu əsasən yay aylarında gənclərin, özünüz bilirsiniz ki, hal-hazırda çox gənclərimiz sinemalara üz tuturlar və bununla bağlı biz də həftə sonları bütün texniki avadanlıqları ofisinizdə yerləşdirmişik və gənclər həftə sonları sinemalara yox, məhz Gənclər Birliyinin ofisinə təklif qoyulurlar və müxtəlif vətənpərvərlik mövzusunda, müxtəlif mövzularda filmlər izləyirlər. Və beləliklə, müxtəlif təlimlər bizdə təşkil olunur. İstər siyasi, istər mədəni, istər gənclərin fikir mübadilələri ilə bağlı. Bildiyiniz kimi, bizdə həmçinin yay və qış məktəbləri təşkil olunmuşdur ki, mütəmadi olaraq, təbii ki, bu il müddətində müəyyən səbəblərə görə təxirə salınmışdır. Amma ilk dəfə olaraq Azərbaycanda Yeni Azərbaycan Partiyasının Gənclər Birliyi yay və qış məktəblərini təşkil etmişdir. Yay və qış məktəblərinin əsas məqsədi gənclərin asudə vaxtının təşkil olunmasıdır. Həm əylənmək, həm öyrənməkdir. Çünki həmin yay və qış məktəblərində gənclər müxtəlif millət vəkillərindən, müxtəlif spikerlərindən, fikir mübadilələri edirlər, onlara müxtəlif təlimlər keçirilir, müxtəlif mövzularda fikir mübadilələri aparırlar. Və bizim ofisimizdə kitabxana da fəaliyyət göstərir ki, bu kitabxana da gənclərin asudə vaxtının təşkilində böyük rol oynayır ki, gənclər boş vaxtlarında bizim kitabxanalardan yararlana bilirlər. Kitabxanamızda müxtəlif mövzularda kitablar vardır və kitabxananın kitablarının çox hissəsini, demək olar 90%-ni məhz müəlliflər tərəfindən hədiyə olunmuş kitablar təşkil edir. Müxtəlif mövzuda təlimlər həyata keçirdirik. Aydın da təşəkkür edirik bu cavabınız üçün. Kamil, mən istəyərdim ki, siz bu sualınızı, siz bu günləri Yeni Azərbaycan Partiyası Suraxan rayon təşkilatını təmsil edirsiniz burada. Məhz gənclərin asudə vaxtlarının səmərəli keçirilməsi üçün həyata keçirilən layihələri məhz elə Suraxan rayon təşkilatının timsalında bizi çatdırasınız. Bu dəqiqə hansı işlər görülür bu layihələri keçirmək üçün? Buyurun. İlk öncə sizi salamlayıram.
başta siz olmaqla Azərbaycan mətbuatının vəziyyəti olan hər bir mətbuat işçisini mətbuat münasibətlə təbrik edirəm. Təşəkkür edirəm. Sizə şərəfli peşənizdə uğurlar arzulayıram. Yeni nailiyyətlər arzulayıram. Çox sağ olun. Aliyyət naməsində Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin məramı və məqsədini, o böyük məramı və məqsədini qısa şəkildə anlatmağa çalışır. Təbii ki, tədbirlər silsiləsi olduqca böyükdür. Yad Uşaqlar Rayon Təşkilatında öz Gənclər Birliyinin, eyni zamanda öz partiyasının məram və məqsədlərinə sadiq qalaraq tədbirlər keçirməyə, təbii ki, yad Gənclər Birliyinin fikirlərini alaraq məsləhətli şəkildə tədbirlər keçirməyə davam edir. Ümumiyyətlə, biz öncə ona vurğulamaq istəyirəm ki, 90-cı illərdə bu münasibətlərin, soyuq müharibənin bitməyi, müstəqillik dövründə nisbətən Azərbaycanda bu kimi məsələlərə belə böyük önəm verilir. Amma Avropada nəzərə salsaq biz görərik ki, arsutabaxşünaslıq deyə bir termin var. Arsutabaxtın düzgün formalaşması üçün universitetlər fəaliyyət göstərir. Məsəl üçün, qısa bir misal göstərmək istəyirəm ki, ABŞ-da Disneyland bu əyləncə mərkəzinin yaranmağı böyük ölkədə dünyada ən böyük arsutabaxtın təşkil olması üçün böyük bir qurulğulardandır. Fransada biz adicə arsutabaxtın nə olduğunu misal kimi göstərə bilərik. 1970-ci ildən, 1870-ci ildən sonra Burjuva İnqilabının qalibiyyətini hər il bayram kimi keçirdilər. Sonra böyük Ali Vətən adlı tədbir var, hansı ki, güllərlə hər yerlə bəzənənir. İnsanlar mahluq yox ya bir nöqtədən bir nöqtəyə gedir, bu da arsutabaxtdır. Yəni, Azərbaycanda müəyyən bir dövrdə arsutabaxtın özü pasiv, iki yerə bölünən arsutabaxtın, pasiv və aktiv arsutabaxtın pasiv növü daha çox istifadə olunurdu. Məsəl üçün, biz parklarda kitab oxuyan uşaqları görə bilirdik. Biz hər hansı bir Ali xanım kimi dediyi kimi sinemalara gedən uşaqlar görə bilirdik tamaşalara. Amma artıq müasir dövrdən, yəni bir növ qlobalaşma dövrünün o sərhədsiz cəmiyyət yaratdığı bir zamandan sonra yad Gənclər Birliyinin möhkəmlənməsi, yad Gənclər Birliyinin hakim partiyanın Gənclər Birliyinin Cənubi Qafqazda və Qafqazda o cümlədən dünyada böyük söz sahib olmağı, digər ölkələrlə istiqamətli münasibətlərin yaranmağı bizə də arsutabaxtşünaslığın geniş yayılmasına səbəb oldu. Məsəl üçün, mən qısa yad Gənclər Birliyi prizmasından çıxış etdikdən sonra rayona qayıtmaq istəyirəm. Çünki ümumi olaraq da yəni rayon dedikdə hər kəsin məram və məqsəd yad Gənclər Birliyi üçün olduğuna görə deyirəm. Yəni, biz yay və qış məktəblərindən əlavə görə bilərik ki, Yap Gənclər Birliyi Forma 1 yarışına dəstək olmaq üçün kartik yarışlarını keçirilə bilir, Yap Gənclər Birliyi oyun yarışı keçirilə bilir, Yap Gənclər Birliyi ilə siz digər rayonların gəncləri ilə görüşə gedirsiniz. Bu bir növ həm fikir alış-verişi mübadiləsidir, həm sizin istirahətinizi təmin edir. Eyni zamanda rayonumuza gəldikdə isə arsutabaxtın düzgün təşkili üçün biz də əlimizdən gələn etməyə çalışırıq. Bu, biz az da olsa bundan müfəssər ola bilmişdik. Məsəl üçün, sentyabr ayının üçündə biz Suraxanda keçən kitab sərgisi keçirmişdik. Hansı ki, 3000-dən çox kitab Yap Gənclər Birliyi ilə birgə təşkilatçılığı ilə keçirilmişdi bu tədbir. 3000-dən çox kitab var idi. Burada Azərbaycanın ən brand markaları özlərini təmsil edirdi və gənclərə aşağı faizlərlə kitab satıldı, gənclər oxuya bilsin. Bundan əlavə tamaşaların təşkilində xüsusi diqqət yetiririk. Hala indi belə deyim, yəni bizdə müxtəlif səhifələrdə tamaşalar keçirir ki, gənclərin maraq dairələrinə, maraq obyektlərinə uyğun gələ bilsin. Bundan əlavə futbol turnirlərini siz görə bilərsiniz, eyni zamanda şahmat yarışlarıdır, fikir alış-verişi, diskussiyalardır, siyasi bilik yarışmalarıdır, hansı ki bunlar da arsutabaxtın düzgün təşkilinə xidmət edir. Aydın, təşəkkür edirik, çox sağ olun. Aliyyə xanım və Kənan bəy, gəlin itiraf edək ki, tamaşaçılarımızla gördüyü kimi siz də gəncsiniz, gənclərin sırasındasınız maşallah. Bizim üçün maraqlıdır, siz də öz asilə vaxtınızı necə sənələr keçirirsiniz? Təbii ki, biz də gəncik, bizim də asilə vaxtlarımız olur və biz öz asilə vaxtlarımızı hər zaman olduğu kimi fikir mübadiləsi ilə keçirdirik. Biz əsasən Gənclər Birliyi olaraq iki qat üzərimizə yük düşür ki, asudə vaxtımızı keçirdiyimiz vaxtda hansısa bir yeniliklər öyrənək ki, öz gənclərimizin üzərində tətbiq edək, onlarla həmin o asudə vaxtlarımızı keçirtməyimizin yollarını öyrənək və ona görə də biz belə baxanda xarici ölkələrə üz tuturuq, onların Gənclər Birliyiləri ilə fikir mübadilələri edirik. Öyrənirik həm də öyrəndiklərimizi tətbiq edirik gəldiyimiz zaman. Biz də öz asudə vaxtlarımızı belə keçirdirik. Bəli, digərlərinə fərqli olaraq siz sırf olaraq istirahətə yox, həm də iki tərəfli işləyirsiniz. Həm özlərinizi həm istirahət edirsiniz, həm öyrəndiklərimizi digər gənclər üzərinə tətbiq edirsiniz. Bu da fikir şampiyonluğu bir məsuliyyətli bir işdir. Uğurlar arzulayırıq. Çox sağ olun, təşəkkür edirəm. Buyurun, Kənan bəy, sizin fikirlərinizi alaq.
Bir növ Ali xanımın fikirlərinin üstündən özünə çıxışma başlamaq istəyirəm. Təbii ki, biz elə bir məsuliyyətli işi öz öhdəmizə götürmüşük ki, bizim arzuda vaxtımız eyni zamanda öyrənib öyrətməyə xidmət eləməlidir. Bir növ biz agent, azad agent olduğunu, özümüzə cəlb etdiyimiz bilikləri ətrafımızda olan gənclərlə bölüşməliyik. Arzuda vaxtın təşkilində bir növ, indi mən yalan danışmış olmayayım, mən hal-hazırda öz arzuda vaxtımı məzuniyyət olmadığı üçün hələ ki yayda çıxmadığım üçün kitab oxumaqla keçirirəm məsəl üçün. Hal-hazırda oxuduğum kitab da Elif Şəfaqın eşq əsəridir. Çalışıram ki kitabla daha çox, çünki mənim hal-hazırda arzuda vaxtımı pasiv, yəni bu elmi deyil də desək, üzərində işləsəm daha yaxşı olur. Çünki gələcəkdə biz savadlı olsaq, biz bilikli olsaq, öz ətrafımızdakı insanlara müsbət tərəfdən təsir göstərsək, bizim istirahat eləmək üçün çox vaxtımız olacaq. Bizim üzərimizə iki qat məsuliyyət düşür, çünki bizim asudə vaxtlarımız zamanı həm də özümüzü mükəmməlləşdirməliyik, təkmilləşdirməliyik. Çünki gənclərin bizdən gözlədikləri çox şeylər var. Biz yəni bu məsuliyyəti hiss edirik, dərk edirik və onun üçün asudə vaxtlarımızı da çalışırıq ki, özlərimizdə işləyirik. Aydındır. Ali xanım, gəlin izah edək ki, bu günləri həqiqətən gənclərimiz nə qədər aktiv olsunlar, nə qədər belə layihələrdə iştirak etsələr də çox təəssüflər olsun ki, zərərli vərdişlərə yönələn gənclərimizin də sayı az deyil. Ümumiyyətlə, siz bir gənc olaraq və Yeni Azərbaycan Partiyası Gənclər Birliyi olaraq gənclərin bugün müasir dövrümüzdə zərərli vərdişlərdən uzaq olması üçün məsələn, hansı layihələr həyata keçirilməli, ümumiyyətlə gənclərə hansı üsuldan istifadə etməliyik ki, gənclər bu zərərli vərdişlərdən uzaq dursunlar? Gənclərin zərərli vərdişdən uzaq olması üçün bizim ofisdə müxtəlif layihələr, pilot layihələr həyata keçirilir. Təvadə olaraq layihələr həyata keçirir ki, həmin layihələrin də biz nəticəsini əldə edirik ki, gənclərimiz bir çoxları bu zərərli vərdişlərdən artıq kənarlaşırlar. Gənclər Birliyinin ofisinə gələn gənclərin çox hissəsini universitet tələbələri təşkil etdiyi üçün zərərli vərdişlər məhz universitet tələbələrində olduğu üçün bizim üzərimizə iki qat məsuliyyət düşür və biz ümid edirik ki, gələcəkdə bu layihələr mütəmadi olaraq davam edəcək, çünki cəmiyyətdə bu problemlər var, davam edir, hər zaman olur və olacaqdır da. Ona görə də biz bu layihələri mütəmadi olaraq davam etdirəcəyik. Aydındır. Kənan Bey, siz işləyir, buyurun. Yəni də mən istəyirəm ki, Yapışraxan rayon təşkilatında Yeni Azərbaycan Partiyası Gənclər Birliyinə bir yerdə çalışır eyni zamanda. Mən istəyirəm ki, məsələn, təşkilatınızda olun, ümumiyyətlə, təşkilata üzv olan gənclərdən, məsələn, bugünə qədər hansı zərərli vərdişlər, məsələn, müşahidə edirsiniz və bu istiqamətdəki işləri görürsünüz? Təbii ki, bayaq da səsləndirilən fikirlərdə deyildiyi kimi, zərərli vərdişlər dünyaya bir bəla kimi meydan oxuyur. Bunun qarşısını heç bir qüvvə, heç bir güc ala bilmir. Çünki belə deyim, yəni insanlıq olduğu müddətcə yaxşı və xeyir və şərin mübarizəsi olduğu müddətdə zərərli vərdişlər də xeyir kimi yayılmağa başlayacaqdır. Mən rayon təmsil etdiyim rayonda bilirsiniz ki, bir növ kənd bölgələr daha çox, hansı ki burada ayrı təhsil müəssisələrinin olmamağı, nisbətən kənd adlanan qəsəbələrin daha çox olmağı burada bir növ bu kimi zərərli vərdişin təəssüflər olsun ki, bəlaların artmağını biz müşahidə edə bilirik. Lakin Yapışraxan rayon təşkilatı olaraq Yap Gənclər Birliyi ilə keçirdiyimiz tədbirlər silsiləsində də məsəl üçün aprel ayının ümumi narkomaniyaya qarşı mübarizə ayı elan olunmuşdu. Bizim rayonumuzda fəaliyyət göstərən Bakı Kölgə Teatrı ilə birlikdə 6 qəsəbənin hər birində Ölüm Yerləncəyi adlı tamaşa var ki, 45 dəqiqə, 50 dəqiqəlik bir tamaşaydı. Onun göstərilmişdi bununla bağlı. Eyni zamanda uşaqlarla dəyirmi masaların keçirilməyi, söhbətlərin olmağı, Ali xanım da vurulalı kimi bizim rayonumuzda yerləşən tibb ocaqlarının yəni ixtisaslı kadrlarının dəvət edilməsi, onların gənclərlə danışmağı bir növ bizim buna səssiz qalmamamızın göstərgəsi idi ki, biz bu işlərə səssiz qalmaq. Eyni zamanda təbii ki, rayonda da digər tədbirlər keçirilir. Məsəl üçün, biz öz tədbirlərimizə çalışırıq ki, maksimum dərəcədə hansı ki, bu yöndən biliyi daha çox insanlara dəvət edir ki, tamaşanın effektivliyi ilə bərabər onların göstərdiyi statistik cədvəl uşaqların beynində, gənclərin beynində daha çox öz yerini möhkəmləndirə bilsin. Aydındır. Ali xanım, mən istəyirəm ki, müsahibəmizin geçini başqa bir istiqamətə yönəldək. Minlərlə gənc bu dəqiqə ətrafınıza toplaşıbdır. Bizim üçün maraqlıdır, onlarla gündəlik olan mütəmadi olan əlaqədəsiz.
Elə olurmu ki, gənclər özlərinin maraqlı ideyalarına, kreativ ideyalarına sizə yaxınlaşsınlar və sizdən hansısa bir layihənin həyata keçirilməsini istəsinlər? Bilir, belə gənclərimiz çoxdur, bizim üçün maraqlıdır. Buyurun. Bilirsiniz ki, tarix boyunca cəmiyyətin bərpasında islah olunmasının, ona görə təşəkkürlük tapmasında gənclik anlamının böyük özünə məxsus bir rol olmuşdur. Gənclik həm gələcəkdir, həm inkişafdır, həm də tərəqqidir. Bir mənalı olaraq biz də bu gəncliyi, gələcəyin, inkişafını, tərəqqini hər zaman yanında olur. Yaq gənclər birliyi 250 mindən çox gənci öz ətrafına toplayaraq bu gələcəyə, bu inkişafa, bu tərəqqiyə hər zaman dəstək olmuşdur. Təbii ki, gənclərin müxtəlif səthidə o qədər kreativ ideyaları olur ki, hər gün minlərlə bizə layihələr təqdim olunur və o layihələr üzərində işlənilir. Təbii ki, biz bir siyasi partiya olduğumuz üçün bütün layihələri həyata keçirməyə bilərik. Bunu da müəyyən nəzərə alırıq. Amma çoxluq təşkil edir ki, layihələrin çox hissəsini biz həyata keçiririk və beləliklə kreativ ideyalar, kreativ layihələr həyata keçirilir. Bilirsiniz ki, bu yaxınlarda bizdə 25 iyun tarixində Gənclər Birliyi, ID Club'la birgə Gənclər Azərbaycanda ilk dəfə olaraq Gənclər Festivalını təşkil etmişdir və biz nəzərdə tuturduq 11 min gənclə bu festival nəzərdə tutulsun, amma o möhtəşəm arenanı gördükdə 12 mindən çox gənclə birlikdə olduq və çox maraqlı bir Gənclər Festivalı keçdi. Gənclər həm əyləndilər, həm öyrəndilər və bununla bağlı bizdə bilirsiniz ki, Cənab Prezident İlham Əliyevin sərəncamı ilə bu il multikulturalizm ilidir və bununla bağlı biz Yeni Azərbaycan Partiyası Gənclər Birliyi ilə birgə müxtəlif bölgələrə səyahət etmişik və gənclərin həm təlimlərdə iştirak edirlər, təlimlərdən sonra öz asudə vaxtlarını səmərəli keçirdirlər. Bununla bağlı həmin o layihə haqqında danışmaq istəyirəm ki, YAK Gənclər Birliyinin keçirdiyi bir çox ilklərə imza atmışdır və mütəmadi olaraq biz ancaq yenilik axtarırıq. Bizim məqsədimiz ancaq gənclərin yenilik, kreativ ideyalarını, yeniliklərini həyata keçirməkdir və bununla bağlı deyə bilərəm ki, həm də gənclərə buradan fürsətdən istifadə edib müraciət etmək istəyirəm ki, biz bütün sizin layihələrə açıq şəkildə, bütün qapılarımız açıqdır, buyurun, müraciət edin, biz də sizin layihələrinizi, ideyalarınızı həyata keçirdik. Bəli, gənclər üçün bir hərəkətdə təsir edici bir belə bir müraciət idi. İnanır ki, müraciətlər tez bir zaman cavab veriləcək. Məncə bizim gənclik bu cür kreativ ideyalar ümumiyyətlə nəyisə yaratmağa, maraqlı faktları ortaya qoymağa olduqca maraqlıdır və bu da düşünürəm ki, ölkəmizin əslində şanslı bir tərəfidir həqiqətən. Təbii ki, biraz bu məsələyə rayon duyulmasından yanaşsaq, siz bütün sualları rayon tərəfdən verdiyinizə görə biraz qısıqlı olar. Yəni, haqsızlıq eləmiş olaraq. Təbii ki, yax, Suraxan rayonunda qısa da olsa deyim, yax, təmsil edim rayonunda gənclərin ideyaları olur. Bütün tədbirlər rəhbərlik tərəfindən gənclərin verdiyi belə bir ideyalar tərəfində fikir mübadiləsi atılır və ondan sonra yerinə yetirilir. Amma bundan əlavə də nəzərə alsaq ki, 2005, 2011, 2011, 2015, 2015, 2025 dövlət proqramları birbaşa olaraq punkt-punkt bənd-bənd gənclərin yeni bir ideyalı təşəbbüslərinin həyata keçirilməyi ilə bağlı öz əksini tapıbsa, biz rayon tərəfdən danışsa bu qısutlu olur. Yax, Gənclər Birliyinin özünün keçirdiyi tədbirlərdən əlavə, belə deyim, 2011-ci ildən Azərbaycanda Gənclər Fondunun yaradılması birbaşa olaraq gənclərə, yəni hər il millərlə gəncin layihəsi maliyyələşdirir dövlət tərəfindən. Dövlət tərəfindən maliyyələşdirir, gənc bu maliyyə ilə özündə güc tapır. Düşünün ki, 21 yaşında bir gənc Yeni Azərbaycan Partiyasının üzvü bir layihə verir. O, bir çox ziyalıların fikir mübadiləsindən sonra o layihə keçir. İndi isə sistemli şəkildə analiz edir öz ətrafımızda. O layihə keçir, gənc o layihənin özü sahibkar olur, sahib olur. O layihəni keçirmək üçün mənsub olduğu partiyaya gəlir. Suraxandan bir gənc YAK Gənclər Birliyi xətti ilə layihəsini təqdim edir. YAK Gənclər Birliyi o layihəni dəyərləndirir, fonda gedir, fonda dəyərləndirilir, qiymət verir, gənc Suraxanıya gəlir və tam müstəqil olaraq bu tədbiri keçirir. Düşünün ki, yəni bunun maliyyəsi ilə bərabər gənclər verilən özgüvən. Adam artıq təşkilatçı qismində çıxış edə bilir, onun ətrafında tanıdığı bir kütlə olur, hansı ki tədbirləri keçirir. Bu tədbir də özlüyündə yüzlərlə, minlərlə gəncə hat edir ki, belə götürəndə bir nəfərdə 100 gənc hesablasaq, 300 keçən layihədə artıq siz düşünün ki, Azərbaycanda olan gənclik qismini bütün hamısını əhatə edə bilər, belə deyim.
Aydındır. Təşəkkür edirik. Düşünürəm ki, olduqca maraqlı bir müsahibə oldu. Mən hər iki müsahibimə dəri təşəkkürümü bildirirəm. Çox sağ olun, vaxt ayırıb gəldiyiniz üçün. Və müsahibəmizin sonunda istəyirəm ki, son sözlərinizi işləyək. Buyurun, Aliyyə xanım, sizdən başlayıq. Fürsətdən istifadə edib sizi Mətbuat Günü münasibətilə təbrik edirəm. Sizə işlərinizdə uğurlar və mətbuatın 141 illiyinə layiq yazılar sizə arzulayıram ki, 141 il heç də az bir vaxt deyil. Bəli, ona görə də hər zaman qələminiz it olsun. Təşəkkür edirik. Sözünüz hər zaman kəsərli olsun. Sizə ancaq uğurlar arzulaya bilərik. Təşəkkür edirik, çox sağ olun. Kənan bəy, siz işləyək, buyurun. Sonda bu fürsəti bizə yaratdığınız üçün hər birinizə təşəkkürümü bildirəm. Ümumiyyətlə, Azərbaycanda gənclər üçün çox yaxşı bir ortam yaradılıb həqiqətən. Və bugün gənclər sektoru Azərbaycanda inanılmaz dərəcədə inkişaf var. İstər məsul olduğum partiyamız, istər digər ki, hökumət təşkilatlarında gənclərə verilən dəyər, gənclərə verilən cənab prezidentin birbaşa gənclərlə maraqlanması Azərbaycan gəncinin günü gününə inkişafına gəlib çıxardır. Sözünün sonunda daimlər çıxışlarda hansı bir gördüyüm, oxuduğum kitablardan sitatlarla bitirmək istəyirəm. Ahmet Şərif iz görən deyə bir adam var. Türkiyədə öz güvəni aşılayan ən böyük hocalardan, öyrətmənlərdən biridir. Hansı ki, böyük bir izdihamlı artörəsi var bu adamın. İki nəfər deyir ki, çox savadlı gənc olur. Bu savadlı gənc hansı müəllimin yanına gedirlərsə, onları öz bilikləri ilə belə deyim də, yəni, sözün yaxşı mənasında utandırırlar və onların qarşına çıxacaq müəllim yoxdur. Valideynləri onları bir kör gözləri görməyən bir bilgənin yanına aparır və onlara dərs deməkləri üçün yəni, onların yanına aparır. Bilgənin yanına gedirlər, bir sual, iki sual, üç sual, beş sual və sonda o ego, özgüvən bunlara qalib gəlir və deyirlər ki, biz bu bilgəni də öz bilimizlə belə deyim, yəni, məğlub eləməliyik. Və bilgənin yanına əllərinə kəpənək götürüb gəlirlər, deyirlər ki, bilgə sual verəcək, bizim ovcumuzda kəpənək var, ölü bir gəlirik. Bilgə ölü desə biz onu buraxırıq, diri desə biz onu öldürürük və hər ehtimalla biz qalib gəlirik. Adamın yanına gəlirlər və soruşurlar ki, bizim əlimizdə bir kəpənək var. Bu ölü deyir, adam bir neçə saniyə gözləyir və sonra deyir, hər şey sizin əllərinizdə və qızın hər şey sizin əllərinizdə. İndi cəmiyyətdə nə qədər savadlı və nə qədər yüksək intellektuala sahib olmaqla bərabər, eyni zamanda biz öz gənclər olaraq egolarımıza qalib gəlməliyik və bizim əllərimizdə olan o kəpənək qıvraqlığı, kəpənək incəliyi, amma güclü dövlətimizi sevməliyik. Onu heç bir güc, heç bir savad nə ölmək, nə də diri saxlamaq şansı verilməlidir. Öz prezidentimizin ətrafında doğru şəkildə birləşərək, onun ideyalarını dəstəkləyərək, öz milli mənəmlincə, öz kimliyimizə sadiq qalaraq düşünürəm ki, həmşə kəpənək uzun ömürlük görər, onun uçmağına vəsil olaraq da daimə həmşə baharın sağlam qalmağının təməllisi olaraq. Təşəkkür edirəm. Təşəkkür edirik. Çox sağ olun, maraqlı fikirlərinizə görə. Həqiqətən çox xoş oldu. Aliyyə xanım, bir daha təşəkkür edirik. Hörmətli tamaşaçılar, bəli, biz İki Səhər İnternet Televiziyasının efirində Gənclər və Zaman Verilişinin növbəti buraxılışının sonuna gəlib çıxdı. Bu günləri biz gənclərin asudə vaxtlarının səmərəli keçirilməsi, gənclərin ümumiyyətlə zərərli vərdişlərdən uzaq olması üçün bu yöndə, bu istiqamətdə görülən işlər haqqında danışdıq və mənim də bu gün həmsöhbət oldular. Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin koordinatoru Aliyyə xanım Ağırlı və Yeni Azərbaycan Partiyası Suraxanı rayon təşkilatının Gənclər Birliyinin sədri Kənan Kərim. Hörmətli tamaşaçılar, növbəti Gənclər və Zaman Verilişində fərqli qonaqlarımızla, fərqli mövzumuzla görüşünüzə gələcəyik. Bugünlük isə hələlik deyirik. Sağ olun, salamat qalın.